Sözü gedən firmaların satdığı şirkət suları ilə, qablaşdırılmış sularla bağlı biz məsələn hansı quruma müraciət eləyə bilərik? Onların keyfiyyətinin ölçülməsi ilə bağlı, onların keyfiyyətinin təqdimatı ilə bağlı. Əgər müəyyən şikayət varsa, müəyyən istehlakçı şübhəsi varsa hansısa maldan, onda Qida Təhlükəsizliyi Agentliyinin 1003 qaynar telefon xətti ilə məlumat verib müəyyən tədqiqat apartdırmaq olar. Yəni belə problem olanda ora müraciət etmək məsləhət görür. Orada laboratoriyalar var. Lakin biz bilməliyik ki, ümumiyyətlə keyfiyyət məsələsi masanın üstündə qalıbdır. Qida Təhlükəsizliyi Agentliyinin əsasnaməsində bir kəlmə də olsun keyfiyyət söhbəti yoxdur. Yalnız və yalnız qidanın, o cümlədən suyun təhlükəsizliyinin təmin olunması məsələsi önə çəkilir. Təhlükəsizlik keyfiyyətlə mədəniyyət məhəmdir. Xeyr, əlbəttə. Ola bilər mal təhlükəsiz olsun, lakin keyfiyyətli olmasın. Siz öncə qiymətə toxundunuz. Məsəl üçün, marketlərdə 1 litri 10 manat olan su var. 1 litri 10 manat. Əlbəttə, 1 litri 40 qəpiyədə olan qablaşdırılmış su var. 1 litrinlə gelir söhbət. Yaxşı, H2O-dur. Nə baş veribdi? H2O-nun tərkibində nə olubdu ki? Bu 10 manat olubdu, bu olubdu. 30 qəpiyə, 40 qəpiyə. Bunlar hamısı istehlakçı narazılığı yaradır və azad istehlakçılar belə təsadüfi deyil ki, hər həftə bununla bağlı çoxsaylı zənglər gəlir. Və üstəlik qablaşdırılmış sular, yəni o 20 litrlik balonlarda olan sular, bunlardan da istehlakçı şübhələri barədə zənglər gəlir. Və qeyd edim ki, ümumiyyətlə standart könüllüdür ölkədə. Və necə deyirlər, standarta uyğun məhsul istehsal etmək, o cümlədən su istehsal etmək qalıb biznes qrupun öz vicdanına. Yox, mən bir sizinlə toxunmaq istəyirəm. İndi hər bir su təqdim edən satan şirkətin reklam çarxlarını biz eşidirik də. Hamısının da əksəriyyətinin reklam çarxında vurgulanır ki, filan dağdan gələn su, filan bulaqlardan gələn su ilə zənginləşdirilib bu qablar və istehlakçıya təqdim olunur. Biz buna necə əmin ola bilərik ki, pH səviyyəsi doğrudan da normal səviyyədədir. Su insan sağlamlığına ziyan deyil, daha da faydalıdır. Bunu soruşacağımız bir yer varmı? Və sizə ən çox müraciətlər və ya şikayətlər sırf su ilə bağlı nədən olur? Sırf su ilə bağlı bizə gələn şikayətlər suların markalanması ilə bağlıdır. Aldadıcı informasiyalar yazılır suyun üzərində. Mənə zəng edib deyirlər ki, məsəl üçün, mən filan su bizim qonşuluqda doldurulur, heç də o dağlardan yığılıb gəlmir. Bizim ofisimizdə nümunələr var, təəssüf, mən gətirməmişəm. Qablaşdırılmış su da özə baha su içərisində çoxlu naməlum elementlər üzür. Belə hallar da var. Lakin biz bilməliyik ki, 2021-ci ilin 21 may tarixində ölkədə məcburi sertifikatlaşdırılan mallar siyahısı var idi. O, ləğv olundu o siyahı. Nazirə Kabinetinin 343 sayılı qərarı. Yəni, standart öncə dediyim kimi könüllüdür və biznes qurumları əlbəttə istehlakçıları aldatmaq üçün hər bir jest edə bilərlər və təəssüf edirəm ki, Azərbaycan hökumətinin biznes qurumları üçün yaratdığı qeyri-adi, rahat bir şəraitdən biznes qurumları tam su istifadə edir və istisna olunmur ki, o qablaşdırılan suyun bir hissəsi ilə birbaşa kranatdan yığılır. Çünki su yeganə maddədir və Tanrının möcüzəsidir ki, bütün maddələrdən fərqlənir. Həm qaz halında olur, həm maya halında olur, həm kristal halında olur. Yeganə maddədir ki, bütün maddələr istidən genişlənilir, soyuqda sıxılır və həm istidə genişlənir, həm də soyuqda genişlənir. Yeganə maddədir ki, nə qoxusu var, nə rəngi var, nə dadı var. Yəni, bunun ilahi bir maddədir. Bunun ilahiliyində isə su istifadə olunur və istehlakçıların hüquqlarının pozulması baş verir. Çox yaxşı haldır ki, hazırda Milli Məclisdə müzakirədə olan qida təhlükəsizliyi haqqında qanunda suyun keyfiyyətinə dair müəyyən tələblər qoyulubdur. Düşünürəm ki, o qanun qəbul olundan sonra nisbətən suyun keyfiyyətindən istehlakçılar razı qala biləcəklər. Bəzi hallarda şirkət sularını alanda, məsələn, bəzilərində krandan gələn su effekti hiss edilir, dadından bilinir. Bəzi sular isə həqiqətən dadlı olur. Düz onların da dağlardan yığılmış su olduğuna insan inanmağa gəlmir, amma yenə də dadı fərqlidir. Bu nə ilə bağlıdır bəs? Bu, sizin dediyinizdə elə o görünür. Yəni, bir hissəsin, ola bilər ki, bir hissəsin krandan doldururlar, bir hissəsin dağdan gətirilən sudan, quyu suyun nəsində qarışdırıq ola bilər, birbaşa da ola bilər.
Yəni buna nəzarət edən bir qurum da yoxdur. O qanun qəbul ediləndən sonra artıq şirkətlərin istehsal etdiyi, daha doğrusu satışa verdiyi sular, qablaşdırılan sular artıq yoxlanmağa başlayacaq. Bəli, düşünürəm ki, onda ciddi nəzarət olacaq və biz bunu da bilməliyik ki, bütün qida sektorunda iştirak edən, yəni qida istehsalı məşğul olan cümlədən su ilə məşğul olan insanlar, hüquq və fiziki şəxslər, yəni su qida zəncirində iştirak edən hamı qida təhlükəsi agentliyində reyestrə daxil olmalıdır, nəzarət altında olmalıdır. Yəni onun saxlanması, yığılması, daşınması, saxlanması, satılması və s. Lakin azad istehlakçılar birinə gələn məlumatlar göstərir ki, çox böyük hissəsi bu su qida zəncirinin çox böyük hissəsi qida təhlükəsi agentliyində qeydiyyatda deyil. Və ona görə haradan gəldi, necə gəldi, suyun ilahiliyindən, insan tərəfindən dərk olunmazlığından istifadə edib bundan. Necə deyir, su istifadə edirlər və istehlakçıları aldadırlar. Bizi çox narahat edirik məsələn. Deyirsiniz, amma hər adam da krantdan su doldurub aparıb marketə verə bilməz ki, bunu satın, bunu mən istehsal edirəm. Hər halda Azərbaycanda öndə gedən marketlərdə, supermarketlərdə, hipermarketlərdə biz müxtəlif markalı suların satıldığını görürük. Yerli markalardan söhbət gedir. Bəs onlar gedib marketlərə necə girirlər, necə daxil olurlar, necə satışı onun, həyata keçirir? Onun üzərinə bir etiket yapışdırılır, cəlbedici etiket yapışdırılır. Yox, cəlbedicilikdə əlavə orada bir o, 15 dənə, market 15 bunu götürəndə dənə, soruşur və bilməlidir sənətlərlə ki, harada necə istehsal olunur? Məsəl üçün A brendi. Aha. Həqiqi dağdan gətiribdi, onun sertifikatı da var, hər şey də var. 100 dənə, 50 dənə də krantdan doldurur, həmin etiketi vurur üstə. Həm də sertifikat onu güəks etdirir. Yəni hələ verilən sertifikat, verilən kağız o mala aid olub-olmur bu məsələdə ölkədə müəmmalı şəkillərdir. Bu günü biz dönərxanlarda görürük, sertifikat asıb oradan ayrı bir ətdən hazırlayır. Və yaxud açıq süt satılışı var. Sertifikat oradadır. Nədən bilirsən ki, bu bütondakı süt həmin o sertifikata aiddir? Yəni kağızın o mala aid olunması məsələsi ümumiyyətlə açıq qalmış bir məsələdir və istehlakçı hüquqların pozulması ilə müşahidə olunur. Hər sudan nümunənin götürülməsi də biraz qəliz məsələdir axı. Kim götürəcək nümunəni? Onu istehsalçının özü edə bilər. Yox, yəni mən deyirəm ki, məsələn, qanun qəbul ediləndən sonra az əvvəl siz vuruladınız, dəyişikliklər olacaq, artıq nəzarət güclənəcək. Gözləyir ki, dəyişikliklər olacaq, bəli. Aha, indiki məqamda, məsələn, bəzi su növlərindən, bəzi qablaşdırılan sulardan biz keyfiyyəti ala bilirik. Bəzilərini qeyd edirsiniz ki, bəlkə də krandan doldururlar. 50-si keyfiyyətlidir, 50-si krandan doldurulur. Bəli, ola bilər. Bu zaman necə tənzimlənəcək bütün suların yoxlanışı? Şübhəsiz ki, Qida Təhlükəsizliyi Agentliyi planlı və plandan kənar yoxlamalar aparacaqdır. Bütün istehsal müəssisələrində olacaqdır. Şübhəsiz ki, onların iş metodu belədir. Reyestrə daxil olunan sonra onlar nəzarət altında olacaqdır. Mən sabahları Kür su mənbəyindən Bakıya gələn o mənbəyə gedəcəm. Monitoring aparacağım bir ictimai təşkilat kimi bir neçə ictimai qurumla. Sabahlarda bizdə məlumatlar olacaqdır.